Xanım Fatimə Zəhra salamullah əleyhanın zikirləri çox bərəkətli, fəzilətli, möcüzəvi bir zikirdir. İmam Sadiq əleyhissalam buyurur, hər kim hər namazdan sonra bu zikri deyə Allah Taala'nın xeyir bərəkət nazil edəcək, günahlarını bağışlayacaq. Başqa bir hədisdə ağa buyurur, hər kim hər namazdan sonra bu zikri deyə Allah Taala ona 1000 rükət müstəhəb namazın savabını əta eləyəcək. Əgər namaz qılırsınızsa, bu savabdan, xeyir bərəkətdən qafil olmayın. Qaydası bu cürdür ki, namazdan dərhal sonra deyəsiz, ayağa qalxmayasız, başqa bir iş görməyəsiz. 34 dəfə Allahu Ekber, 33 dəfə Elhamdülillah, 33 dəfə Subhanallah. Namaz qılmayanlar belə gün ərzində bu zikirdən istifadə edə bilər. Təsbihlə, barmaqla, oynaqlarınızla belə bu zikri deyə bilərsiniz. Səhifədə olan namazla bağlı bu postlara da mütləq baxın. Allah Taala bizləri xanım Fatimə Zəhra salamullah əleyhadan ayrı salmasın.